Aşık qardaş, al əlinə sazını, bir yanıq kərəmi çal Qarabağda. İgitlər oynasın, qız gəlin gülsün, düşmənin canını al Qarabağda. Hər dağı dərəsi cənnət bağıdır, yaz fəsli gələndə gözəl çağıdır. Motal pendiridir, kərə yağıdır, necə də gözəldir bal Qarabağda. Göy göldən baxanda Gəncə gözəldir, hər yanı gül çiçək necə gözəldir. Yar ilə sevişmək gecə gözəldir payını dodaqdan al Qarabağda. Gəzir sinəsində bir cüt nar ilə, seçilmir ağ buxaq, bəyaz qar ilə, çıx cıdır düzünə nazlı yar ilə, qolunu boynuna sal Qarabağda, qolunu boynuna sal Qarabağda.